Paytaxtın Xətai rayonu Rahib Məmmədov 20 ünvanında yerləşən bizim hazırda olduğumuz bu park xüsusilə uşaqlar üçün təhlükə mənbəyinə çevrilib. Belə ki, parkda olan fontan uzun müddətdir ki, dağılıb, lakin nə gəlib düzəldən var, nə də ki, ətrafında təhlükəsizlik tədbirləri görən. Oğlum velosipedə giribdir yani təkərdə. Belə ona görə o tərəfə belə buradan o yana keçməyə icazə vermirəm. Su da birdən-birə açılır. Yəni açılır elə ortadakı hansı uşaq varsa o da islanır. Açılandan elədir. Biz də yeriyəndə gəri fırlanaq. Qaranlıqda və pişir. Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah İmanovun sözlərinə görə məsələdən xəbərdardırlar. Yay aylarına qədər fontanın təmir edilməsi nəzərdə tutulub. Təmirə qədər olan müddətdə isə fontanın ətrafında təhlükəsizlik tədbirləri görüləcək deyə qurumdan bildirilib.